Salam, hər vaxtınız xeyir olsun. Günə səhər baxırsınız. Studiyadan müraciət edirəm. Əvvəlcə iyulun 31-i Hicri Şəmsi təqvimi ilə Mart ayının 9-u olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Urmuqölünün bərpası üçün heç bir iş görülmür. Millət vəkilindən açıqlama. İran və İraqın daxili işlər nazirləri sərhəddə görüşdü. İran'da 60 yaşlı qadına şallah cəzası verildi. Azərbaycan daim Türkiyənin yanındadır. Ceyhun Bayramovdan açıqlama. İndi isə daha ətraflı Urmu gölünün bərpası üçün heç bir iş görülmür və dövlətin bərpa üçün heç bir planı yoxdur bu sözləri Marağa şəhərinin İran parlamentindəki nümayəndəsi və Urmu gölünün bərpası qərargahının tədqiqat və nəzarət şurasının üzvü Əli Əlizadə deyib. Gölün bərpası üçün heç bir ciddi iş aparılmır və təxəyyül gücündən istifadə edərək ekoloji problem həll olunmayacaq. Həm yaxşı bilir ki, milyardlarla kubmetr su əvəzində 300 milyon kubmetr su ilə Urmu gölünün xilası mümkün deyil, deyə Güneyli millət vəkili bildirib. Əlizadə Urmu gölünün bərpası üçün ayrılan vəsaitin təyinatı üzrə xərclənmədiyini söyləyib. O bildirib ki, hər il suyunu 2 milyard kubmetr azalan gölə hakimiyyətin Kanisip kanalı vasitəsilə 300 milyon kubmetr su buraxması gözdən pərdə atmaqdır. Təbrizin əski çağlardan qalmış tarixi bazarının genişmiqyaslı xəritəsi və informasiya bankı hazırlanıb. Anaş xəbər analitik portalının məlumatına görə bu Təbriz bələdiyyəsinin iki qurumunun əməkdaşlığı ilə həsrəyə gəlib. Layihə üzrə Təbriz şəhəri bələdiyyəsinin İnformasiya texnologiyaları və rabitə təşkilatının şəhər salma və memarlıq departamenti əməkdaşlıq edib. Məqsəd isə məkanlar və şəhər xəritələri və informasiya banklarını güncəlləşdirmək olub. Ona görə də bu istiqamətdə Təbriz şəhərinə əski bazarının 201 miqyaslı xəritəsi hazırlanıb. Bunu Təbriz şəhəri bələdiyyəsi başçısının memarlıq və şəhər salma işləri üzrə müavini Məhəmməd İzzəti açıqlayıb. Onun sözlərinə görə xəritədə bazarın ticarət, xidmətlər və mövcud məkanları barədə geometrik informasiya larda hərc edilib. Həmçinin müvafiq izahlı informasiya keçidlər və bazara çatma tərziləri, ticarət çərçəgələri, təsisatlar, cihazlar və ümumi istifadə məkanları barədə məlumat verilib. Xəritəli informasiyalar GIS informasiya bankı formatında hazırlanıb və bələdiyyənin şəhərsalma və digər sektorlarda istifadə etmə məqsədilə şəhərsalma elektron sisteminə yüklənib. Həmçinin ümumi istifadə üçün çap oluna bilən kartoqrafik xəritə də istifadəçilərin müşahidəsinə verilib. Təbriz bazarı ilə əlaqədar dəqiq və ayrıntılı xərtə bundan öncə olmayıb. Xərtə və məlumat bankının hazırlanması ilə bazarda yerləşən əmlakın yerlərinin dəqiq göstərilməsi və bununla da şəhər sakinlərinin xidmətin keyfiyyətinin yüksəlməsi mümkün olub deyə izzəti bildirib. Daha nədirik? İran və İraqun Daxili İşlər Nazirləri iki ölkə sərhədlərində təhlükəsizliyin təmini məqsədi ilə İranın Xosrəvi sərhədində toplanıntı keçiriblər. Bu barədə İraqın xəbər agentliyi məlumat yayıb. Məlumatlara görə bu ölkənin Daxili İşlər Naziri Əbdüləmir Əl-Şümri iyulun 31-də İranın Daxili İşlər Naziri Əhməd Vəhidi ilə görüşüb. Görüş İranın Xüsrəvi sərhədində keçirilərək iki ölkə arasında sərhədin İmam Hüseynin 40-ı mərasimində açılması barədə olub. Toplantıda İranın Bağdaddakı səfiri Məhəmməd Kəsim Əl-Sadiq, İranın Kırmaşa həylətinin valisi, sərhəd komandanı və bir sıra sərhəd təhlükəsizlik komandirləri iştirak edib. Belarus və İranın müdafiə nazirləri hərbi əməkdaşlıq haqqında memorandum imzalayıblar. Bu barədə Belarus müdafiə nazirliyindən məlumat verilib. Bildirilib ki, Belarus Müdafiə Naziri General-leytenant Viktor Khrenin İranla rəsmi səfəri çərçivəsində bu ölkənin müdafiə və silahlı qüvvlərə dəstək naziri brigada generalı Məhəmməd Rıza Azshitani ilə görüşüb. Tərəflər cari il üçün əməkdaşlıq planını müəyyənləşdiriblər. Görüş zamanı tərəflər beynəlxalq gündəlikdəki aktual məsələlər ətrafında fikir mübadiləsi aparıb, həmçinin hərbi sahədə əməkdaşlığın vəziyyəti və inkişaf perspektivlərini müzakirə ediblər. Artıq cəmiyyətinin artımı əmsalında fəciə baş verib. Nəticələrin tezliklə milli təhlükəsizlik və iqtisadiyyat sahəsində görəcəyi bu fikirləri İranlı iqtisadçı Hüseyn Rəğfər bildirib. Tehranın Əlzəhra Universitetinin iqtisadiyyat müəllimi doktor Hüseyn Raghfer Nəvəd iqtisadi televiziya proqramında çıxışı zamanı İranda cəmiyyətin artma əmsalının faciəvi həddə endiyini bildirib. Respublikada cəmiyyətin böyümə əmsalı faciəli tərsinə 0.7 əmsalına enib. Ailələrin çoxu birüzüvlü olub və münasib iş tapa bilmirlər. Qeyd etdik ki, sosiologiyada birüzüvlü ailə cütlüyün birinin ölməsi və ya boşanması ilə tək yaşayan və yenidən ailə qurmayanlara deyilir. Xatırladaq ki, İran rəsmiləri o cümlədən ölkənin rəhbəri Əli Neyi? Xalqın köcalmaya doğru getdiyinə görə illərdir ki, İran xalqına mümkün qədər övlad gətirmə tövsiyəsi ilə çıxış edir. Sosioloqlar isə rəsmilərə xitabən siz ölkənin iqtisadiyatını və xalqın məhşətini yüksəldin, xalq özü övlad gətirmə borcunu yerinə yetirər deyərək ölkə iqtisadiyatı və ailələrin məhşətinin acınacaqlı olduğunu bildiriblər. Tehran şəhərində 160 yaşlı qadın, digəri 40 yaşlı kişi olmaqla iki nəfər şallahçı əsasına məhkum edilib və bunun ictimaiyyətin gözü qarşısında icra edilməsi ilə bağlı qərar çıxarılıb. Məhkəmə onların ailədən kənar münasibətdə olduqlarını iddia etsə də, İran insan hüquqları təşkilatı mütəhəmmillərə istinadən bunun əsasız olduğunu yazıb. Qadın ittihamını qəbul etmib və onunla birgə saxlanılan kişi ilə yalnız telefon vasitəsilə əlaqədə olduğunu deyib. Qeyd etdik ki, mülki və siyasi hüquqlar üzrə Beynəlxalq konvensiya şallaq vurma kimi ləyaqəti alçaldan cəzaların tətbiqinə açıq şəkildə qadağan etsə də, Tehran hökuməti bu cəzani tətbiq etməkdə davam edir. İranda edamlar davam etməkdədir. Belə ki, İranın Babol və Zahidan şəhərlərinin həbsxanalarında daha 2 məhkum edam edilib. Hər iki məhkumun narkotik maddələrin alverində ittiham olunduqları və onlardan biri Beydullah Gərgicən Əfqanıstan vətəndaşı olduğu bildirilib. Qeyd etdik ki, cari ilin altı ay ərzində İranda 354 nəfər edam edilib ki, bu da 2022-ci ilin eyni dövrü ilə müqayisədə 36% artıb. Narkotiklərlə bağlı ittihamlar üzrə 206 nəfər asılıb və bu isə ötən ilin eyni dövrü ilə müqayisədə 126% çoxdur. Günün səsinə izləyirsiniz. Növbəti dəfə Türkiyədə olmaqdan məmnunam. Azərbaycan daim Türkiyənin yanındadır bu fikirləri Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov Ankara-da Türkiyəli həmkarı Hakan Fidanla birlikdə keçirdiyi mətbuat konfransında deyib. Nasir bildirib ki, təkbətək -tək görüşdə tərəflər arasında əlaqələr müzakirə olunub. Ceyhun Bayramov qeyd edib ki, Azərbaycan daim Türkiyənin yanındadır. O bildirib ki, iki ölkə arasında hərbi sahədə əməkdaşlıq da getdikcə dərinləşir. Şuşa bəyanatmasının ruhuna uyğun olaraq Azərbaycanla Türkiyə arasında əməkdaşlıq getdikcə güclənir deyə Ceyhun Bayramov bildirib. Gənclər Fondu və Mirvərid İlbazadə adına Poeziya məclisinin birgə təşkilatçılığı ilə Vətən müharibəsi qəhrəmanı şəhidimiz Zaur İsmailzadənin doğum günü qeyd edilib, həmkadaşımız Türkan Ərazın hazırladığı reportajı izləyək. Gənclər Fondu və Mirvərəd İlbazi Poeziya Məclisinin birgə təşkilatçılığı ilə Şəhid Zaur İsmayılzadənin doğum günü qeyd edildi. Tədbirdə qazilər, qələm adamları, şəhid ailələri və mətbuat işçiləri iştirak etdilər. Şəhidin əziz xatirəsinə qıraətcilərin ifasında şeirlər, qəhrəmanlarımıza həsr olunmuş mahnılar səsləndi. Şəhidlərimiz baş tacımızdır dilimiz söz tutandan ta qəbr evinə qədər şəhidlərimiz dilimizin əzbəri olmalıdır. Vaxt var idi onun ad gününü anası öz ocağında qeyd edirdi. Ancaq bu gün Türk dünyası olaraq, Azərbaycan olaraq şəhid Zaur İsmailzadənin ad gününü qeyd edirik. Onun ad gününü Azərbaycan qeyd edir. Hər bir Azərbaycan ailəsi qeyd edir. Hər türkəm deyən qeyd edir. Şəhidlərimiz Ölməz, vətən bölünməz. Zaur, amma aprel qarsidi çorba olsunun əməliyyat olub, gəlmişdi döyüşlərə. Zaur birinci yaralanmışdı. Yaralananda 1-2 saat qaldı da, belə bir döyüş meydanında 2 saat qaldı. Hələ şəhid olmamışdı. Bizlə danışırdı, elə idi. Mən özüm də çanaq simindən snayper gülləsi almışdım. Həmin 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 elə bir hani idi ki, yer qan içində idi. Bilmirsən kimə yardım edərsən, kimə kömək edərsən, kimi çıxardasan, hamısı sənin özünkindir orada. Orda sənin bir dənə şansın odur ki, yolarlarla bir yerdə ol, orada ya da onlarınla bir yerdə çıxmalasan, başqa bir variant yoxdur heç bir orada bir variant da. Cari yaralanmışdı. Cari çıxartdıq. Həmişə də deyirdi ki, anam qaldı tək. Anam qalanası çox istiyiydi, anasına çox bağlı idi. Mən özüm də 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Mən də o vaxtı vətənimin azad olunması üçün çalışdım. Məncə biz onu əldə edə bilmədik, amma Zaur kimi oğullar o sevinci bütün Azərbaycan xalqına yaşatdılar. Mən ona görə bütün şəhidlərimizə, bütün şəhidlərimizə ruhu qadaşında baş şəyirəm. Onları böyüdən analara minnətdaram ki, elə oğullar böyüdüblər. Şəhid anası deyəndə, şəhid anası görəndə mən həmişə deyirəm ki, söz tapa bilmirəm. Sanki nitkim quruyur. Və onların o dərdini hardasa bir az necə deyim, yüngülləşdirmək istəyirəm. Sanki onda rahatlıq tapıram ki, mən onların balalarının portretini yaradıram biraz onlar sanki rahatlayır, onda məndə rahat oluram. Bugünkü zavrumuzun anası deyir ki, mən neyeyim ki, deyir sənin borcundan çıxım. Anam deyirəm, sizin bir borcunuz yoxdur ki, biz sizə borclu yox. Çünki bizim üstündə gəzdiyimiz torpaqlar üçün vermisiz bağlarınızı. Bu gün biz bu torpağın üstündə gəzə bilirik sizin sayənizdə. Sizin dünyaya gətirdiyiniz o mərd oğulların sayəsində. 19 yaşında, 20 yaşında məzardan bizə baxan şəhidləri görəndə ən yəni, o zaman anlayırsam ki, vətən, torpaq nə qədər müqəddəsdir. Ki, yəni təbiətin yaradanın bir dəfə bəxş etlədiyi canı düşünmədən götür-qoy etmədən qurban vermək, yəni bunu zaman-zaman anlayırsan, bu nə qədər böyük bir şücaayətdir. Yəni ümumiyyətlə dirçiliyimiz nə qədər zəngin də olsa, mən düşünmürəm ki, bizdə elə bir söz var ki, bu addımı, bu hərəkəti yəni 100% yüz olaraq İzah eləyə bilsin. İsmailzadə Zaur öz cəsurluğunu, öz igidliyini, öz mərdliyini düşmənə öz gücünü göstərdi ki, Azərbaycanın mərd oğlanları igid kimi, dəmir yumruq kimi qardaşları var. Onlar sayəsində Azərbaycan 30 il ərzində qalmış işğalda qalmış torpaqlarını azadın naminə canından fəda edərək, o da bizim sıralarımıza qatılaraq dövlərinə qəhrəmancası ilə şahid zirvəsinə ucaldı. Allah rəhmət eləsin. Zərk kimi git qardaşlarımızı düz döyüşdə itirdik. Aman torpaqlarımızı geri aldıq, qurt torpağlarımıza sahib çıxdıq. Azərbaycanə böyük sevinç verdik ki, işğal olmuş torpaqlar yenə Azərbaycana birləşdi. Söz yox. Oğul itkisi o qədər ağırdı ki, onu heç nə ilə ifadə etmək yomur. Amma o qürur daha da insanı sevindirir, qururlandırır. Təbii ki, bizim borcumuzdur. Əlimizdən gəldiyi qədər araşdırma yazılarla, poemalarına, hekayə, roman, yəni bu bu sahədə onları canlandırmalıyıq, yaşatmalıyıq. Baş obrazımız olmalıdırlar ki, bizdən sonra gələn nəsillər necə qəhrəman igidlərin yolunu davam etdiklərini unutmasınlar, yəni fəxr eləsinlər bununla. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Urmuqölünün bərpası üçün heç bir iş görülmür, Millət vəkilindən açıqlama. İran və İraqın daxili işlər nazirləri sərhəddə görüşdü. İran'da 60 yaşlı qadına şallah cəzası verildi. Azərbaycan daim Türkiyənin yanındadır. Ceyhun Bayramovdan açıqlama. Əziz hörmətli tamaşaçılar, bu saatə və bu günə çatdıracağam əsas xəbərlər bunlardır. Yenidən görüşmək ümidilə salamat qalın. Qünas TV-ni izləməyi unutmayın.